Lənkəranda şəhidlərimizin xatirəsinin əbədiləşdirilməsi istiqamətində daha bir addım atılıb. Viravul kəndində şəhid polkovnik Emin Nəzirovun xatirəsinə inşa olunan blok kompleksinin açılışı olub. Tədbirdə icra hakimiyyətinin rəsmiləri, şəhid ailəsinin üzvləri, ictimaiyyət nümayəndələri iştirak ediblər. Çıxış edənlər bildirib ki, Azərbaycan dövləti və xalqı var olduqca şəhidlərimizin adının əbədiləşdirilməsi, keçdikləri nümunəvi döyüş yolunun təbliği daim davam edəcək. Sonda Viravul kənd tam orta məktəbinin şagirdlərinin ifasında vətənpərvərlik mövzusunda şeirlər səsləndirilib. Qeyd edək ki, 1-ci və 2-ci Qarabağ müharibəsinin iştirakçısı olan polkovnik Emin Nəzirov Dövlət Sərhəd Xidmətinin hərbi helikopterinin Xızı rayonu ərazisində yerləşən Qaraheybət aviasiya poligonunda təlim uçuşunun yerinə yetirərkən qəzaya uğraması nəticəsində şəhid olub və 2-ci şəhidlər xiyabanında dəfn edilib. Qardaşım haqqında danışmağa sözüm çoxdur, çünki qardaşım mənim hər şeyimdir. Qardaşım mənim qürur mənbəyimdir. Qardaşım vətən üçün çox nümunəvi zabit idi. Şəhidlik zirvəsinə ucalmaq həmişəlik onun arzusu olmuşdu. Yəni onun bir dənə devizi vardı. Biz o devizin burada həkk elədiyimiz şəkillərin altına yazmışıq. Gedişimin bir gün dönüşü olmaya da bilər. Yəni o hər gün işə gedərkən gedişimin bir gün dönüşü olmaya bilər sözünü ailəsinə bizlərə xatırladırdı. Biz buna hər zaman hazır idik. Şəhidlik zirvəsinə ucalandan sonra biz Respublikada Tarix Muzeyinə onun əşyalarını təqdim eləmişik, İstiqlal Muzeyinə vermişik, Ordu Muzeyinə vermişik və bundan sonra da bu yöndə öz işlərimizi davam etdirəcəyik ki, təki qardaşım tarixdə yaşasın. Şəhid polkovnik Emil Nəzirovun qızıyam və bununla fəxr eləyirəm. Biz atamla həmişə fəxr eləmişik. Biz onunla fəxr elədiyimiz qədər indi bütün Azərbaycan onunla fəxr eləyir. Atanın bir sözü var idi, şəhid olmasa vətən bir olmaz. Vətən sağ olsun, yəni bu sözlər heç vaxt yadımdan çıxmaz. Vətən sağ olsun.